Turizm şirkətləri müştərilərinə ayın 1-dən etibarən nəzərdə tutulan Bakı-İstanbul reysləri üzrə bilet sata biləcəklər. Turizm Agentlikləri Assosiasiyasının məlumatına görə, Türk Hava Yolları ilun 23-dən etibarən sərbəst bilet satışını həyata keçirməyə icazə verib. Artıq turizm şirkətləri pandemiyadan əvvəlki qaydada ofislərində öz müştərilərinə bu istiqamətdə olan aviabiletlərin satışını həyata keçirmə imkanı əldə edib. Türk Hava Yolları hər gün, gündə bir dəfə, həftənin 7 günü uçuşlar həyata keçiriləcək Bakı-İstanbul reyslərində. Xüsusi karantin rejimində satışlar yalnız onlayn şəkildə həyata keçirilirdi. Bu da bilirsiniz ki, turizm şirkətləri nə biraz əngəllər yaradırdı. Ona görə ki, turizm şirkətləri örgənlər daha operativ, daha tez, eyni zamanda birbaşa özləri, öz müştərilərin aile biletlərini izləyə bilirlər, dəyişdirə bilirlər, qaytara bilirlər. Online şəkildə bu bir az çətinlik yaradır turizm şirkətlərinə. Bu səbəbdən biz daimə Türk Hava Yolları ilə, nümayəndəliyi ilə, Azərbaycandakı nümayəndəliyi ilə görüşlər keçirdirdik, danışıqlar aparırdıq. Çox sağ olsunlar, turizm şirkətlərinə dəstək oldular. Covid-dən ən çox zərər çəkən sahələrdən biri turizm sahəsidir. Demək olar ki, hal-hazırda turizm sayesinde çalışan kim varsa her şey dayanıbdır. Ve bu bir deyək, şansdır, bu bir ümidlerdir turizm şirketlerine ki, artık pandemiya yavaş yavaş bitmeye üzere gedirik.